Salam dostlar. Salam dostlar. Necəsiz? Biz bugün çox yaxşıyıq. Yenə enerjimiz yüksəkdir. Stevie Aysun'dan yeni bir video çəkək. Tapmaca videomuzu çox bəyənmişdiniz. Ona görə ikinci səsini çəkməyə qərar verdik. Başlayaq. Birinci Aysun ona verir. Bazardan aldım bir dənə, evdə açdım 1000 dənə. Bazardan aldım bir dənə, evdə açdım 1000 dənə. Olar ki, qarqdalı. Niyə o da elədir? Bir dənə alıb gətirsən, çinliyən soxulur. Biri də var bunda, biri də var. Qarqdalı cüzdür, biri də var. O nədir görəsən? Nə rəng olur? Qırmızı. Qırmızı? Yayda olur, yoxsa qışda olur? Yayda. Qışda, çastın. Qışda olursa... Tapdım nar. Düzdü. İndi meyit mən sənə verim. O yanı qaya, bu yanı qaya. İçində var sarı maya. O yanı qaya, bu yanı qaya içində sarı maya. Bəli, niyə tez tapırsınız ki? Biraz geç tapın, maraqlı olsun. İndi isə bizim belə bir kitabımız var. Tap tapmaca. Oradan ən maraqlılarını seçmişik. İndi oxuyacağım. Bunları Aysu tapacaq. Deyir ki, bayırda sağdı, pambıqdan ağdı. Evə gələr, suya dönər. Biraz fikirləşək. Bayırda sağdı, yəni evə gələndə ölür. Pambıqdan ağdı. Çox ağdı yəni. Evə gələndə suya dönür. Balıq. Nə? Balıq. Balıq? Balıq ağ deyil axı. Balıq ola bilər, amma evə gələndə suya dönmür axı. Suyun içində yaşayır. Bizə isə lazım da evə gələndə su olsun. Yox. Bu? Məncə uşaqlar tapdırır. Sən deyəm. Yəni, soyuq şeydir və gələndə əriyir. Hə, buz. Buz, aferin, qar. Yəni, qar. Buz nə? Burada. Gün çıxanda yox olur. Gün batanda çox olur. Gün çıxanda... Nə? Bir də oxu. Gün çıxanda yox olur. Gün batanda çox olur. Hə, bildim mən onu. Ulduzlar. Ulduzlar. Gün batanda... Çox olur, gün çıxanda isə yoxa çıxır. Olur da. Yağış yağanda çimər yuyunar. Yazda geyinər, qışda soyunar. Yağış yağanda çimər yuyunar. Yazda geyinər, qışda soyunar. Qış. Yox. Ağac. Ağac, sağ ol. Bir toyuğum var. Yer altında yumurtlar. Yumru deyən demək istəyir. Yerin altında bitir. Əmələ gəl. Bu bir, nə deyim, tərəvəzdir. Tərəvəz? Markov. Markov da. Amma yox. Bilsən nə demək istəyir? Bir dənəsindən çoxlu-çoxlu çıxır yanına. Lağızda da var ondan əkir-nənəkir. Biz onu atayla yayda gelirdik. Kartof. Payızda. Payızda. Kartof. Düzdü. Bostanda var bir arvad, paltar giyib qat-baqat. Yəni, bostan bitkisidir, tərəvəzdir. Paltar giyinib qat-qat. Yəni, ki... Hansıdır? Bostan bitkisidir. Biz ondan nə bir şey yiyik? Biz ondan borş bir şey yiyik. Borş. Borş nə bir şey yiyik? Soğan da qat-qat olur, biz deyilsən. Bu yox. Ən çox soğuk kələm... Ay da dedim kələm. Bir təndirim var, iki çörək tutur. Bir dənə şeydir, açırıq görür, iki dənə var içində. İki dənə olur. Yeməli şeydir, bir təndirim var, iki çörək tutur. Belə açırsan qıranda. Görsən ki, içində bir yanında bu qədər bir yanında. Qoz. Qoz, aferin. Düz tapdın. Evimizdə bir kişi var. Xor haxor yatışı var. Xor yatışı var. Pi.
Beni düzdü. Bir şeyler yatanda mırıldayır daha çok. Bu hans? Aysu onun sesini çıxar. Necə yatır bir şey? Aferin sen. O hansı? O hansı heyvandır ki doğulanda sakallı olur? O bir ev heyvanıdır. Bak kedim, ne kedim, ne kedim. Keçi. Ne bak kedim, gülürsən elə. Bu maraqlıdır. Ataya dəyməz, babaya dəyər. Xalaya dəyməz, əmiyə dəyər. Ataya dəyməz, babaya dəyər. Xalaya dəyməz, əmiyə dəyər. Dostumuz gəldi. Balaca dostumuz gəldi. Bir dəni. Yedim. Dudaq. Hə, yaxşı. Get. Söhbət artıq. İndi onu başa sal uşaqlara. Nə deməkdir dudaq? Ataya dəyməz nə deməkdir? Ata de. Ata. Görsən dəymir. Dəymir. Bəs babaya? Baba. Dəydi dudağım. Hı. Xala? Xala. Dəydi, yox. Bibi? Bibi. Dəydi, deməli. Sonra bir dənəsi qaldı. Arif kitabımıza apardı, amma mən o yadımda saxladım. Bir evdə iki qardaşdılar. Ha gedirlər, bir-birini ötə bilmirlər. O bir bədən üzvüdür. Bir evdə iki qardaş, ha gedirlər, bir-birini ötə bilmirlər. Hə, ayaq. Ayaqlar. Qaçırlar, ikisi də elə eyni yerdə durur da. Biri qabağa keçir, sonra birisi, sonra birisi. Mən bilmir, bilmir, dedim. Mən dedim ki, hansı ola bilər. Bəlkə ayaqda bilmirəm. Bilmir, özüm üçün dedim. Bilmirdi. Aysa bu taqmacaların çoxsunu bilmirdi. Amma keçən dəfəkilərin çoxsunu bilirdi. Çünki evdə çoxlu taqmacalar deyil həmişə. Bilmədim hansı bədəndir, amma elə belə deyim ki, bəlkə ayaqda yalandan deyim ki, ayaqlarım düzümüş. Sonra da qutardıq. Sağ olun dostlar. Çox bəyənsəz yenə davamına gələr. Çünki kitabımızda taqmacalar həddindən artıq çoxdur. Yaxşı, yaxşı. Sağ olun. Və bizi bəyənib kanalımıza abunə olmağı da unutmayın. İnşallah.